Aman Allah, elə bil əlləriniz pişib ıslandırır axı. Əlin niyə pişib? Tələsərsən, çəkri sındırarsan. Ah, yapışın dəstəsindən. Ha, necədir? Pis deyil. Yaxşıdır, genişdir. Bilirsiniz, vaxt vardı mən çətirdən zəhləm gedirdi. Yağış yağan kimi başımı açıb gölməçələrdə atılıb düşürdüm. İndi isə o saat çətirin altına girirəm. Yəqin soyuq dəymədən qorxuram. Ona görə də özüm də özümdən küsürəm ilahi. Yaxşı, burada küsləsin nə var ki? Bəs çətirin altına girməyin, tələsməyin. O alçaq qorxaqlığım. Bura baxın. Gəlin çətiri sındıraq. Niyə? Sındıraq müqavimət göstərməyək. Kimə? Qocalığa. Hər şeyin səbəbi qocalıqdır. Nədən? Gəlin. Lazım deyil. Çətiri sındıraq. Lənət şeytana, gəlin bu çətiri sındıram. O qədər də asan məsələ deyilmiş. Dayanın, sizə nə oldu? Hiçbir şey gerek. Mən oturum. Özünüzü pis hiss edirsiniz. Boş şeydir. Hərdən olur. Ürəyinizdir. Dəhşət. Keçər gedər. Bunda da heç kəs yox. Sizin adınız nədir? Yoldaş Jerber. Yox. Mən adınızı soruşuram. Lidiya Vasilyevna. Lida. Necə ki? Bilmirəm. Nədənsə adınızı bilmək istədim. Ne üçün? Hələ aydın deyil. Yaş yerdə oturmuşsunuz. Narahat olmayın. Əyimdə plaş var. İndi özümü biraz yaxşı hiss edirəm. İndi yaxşısınız. Hələ o qədər yox, amma keçər gedər. Yaxşı, onda tələsin. Yağış kəsdi. Kəsdi.